Salam, rayonla çatışdıq şuron kanalının izləyiciləri. Abşon rayonu Masazra qəsəbəsi Qurtuluş 9388 kompleksində şəhərçinin girişində yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 5 mərtəbəlidir, mənzil isə 4-cü mərtəbəsində yerləşir. Mənzilin ümumi -mə sahəsi 73 kvadrat metr, qanuni kötapalı. İndi biz hal-hazırda mənzilin girişində, koridorunduq. Mənzilimizin sənədləri tam qaydasındadır, qubçası var. Başdır bu mənzilimizin yataq otağından, mənzilimizin yataq otağıdır. Mənzildə gördünüz bütün əşyalar, elektrik qabadaqlar hamısı qalacaq. İndi isə keçirik qonaq otağına. Bu qonaq otağıdır. Qonaq otağında da gördünüz bütün əşyalar, elektrik qabanızı hamısı qalacaq. Mənzilimizin açıq balkonu var. Gördüyünüz o ağ yer, konsolun yerində konsol yerə çağırdı bunlar. Mənzilimizin suyu, işığı, mərkəzləşmiş istiliq sistemi, sənədləri tam qaydasındadır. Qazın da xətləri çəkilib, inşallah yaxın vaxtlarda veriləcək sayğaclarda quraşdırılıb. Bu balaca otaq uşaq otağı üçün nəzərdə tutulub, balaca otaqdır. Qladovka kimi də istifadə etmək mümkündür. İndi isə keçirik sanitari qovşağına. Bu sanitari qovşağdır. Mənzil şəhərcin dediyimiz kimi tam girişində yerləşir. Mənzilə bağçana məktəbin aralıq məsafəsi 120-130 metr olar. İndi isə keçirik mətbəxə. Bu da mətbəxidir. Kanalımıza abunə olan ukə növbətə mənzillərimizi görə biləsiz. Mətbəxdə də gördünüz bütün əşyalar, elektrik avadanlıqları hamısı qalacaq. Kanalımıza abunə olan ukə növbətə mənzillərimizi görə biləsiz. Sağ olun.